lions, tigers, bears, oh my ride. We fierce and fast. Avtoqranat mərkəzi avtomobil sevərlərin avtomobillərini etibar edə biləcəyi peşəkar ustalar. Sadəcə də oğlu Aqil bəy tərəfindən yaradılan bir mərkəzdir. Modelindən asılı olmayaraq bütün növ avtoqranatların satışını və təmirini reallaşdırır. Avtoqranat və qranat detallarının keyfiyyətinə, orijinallığına yazılı zəmanət verir. Həmçinin peşəkar ustalar tərəfindən servis xidməti də göstərilir. Servis xidmətində də qranatları təmir etdirənlərə balans hədiyyədir. Quraşdırılma pulsuzdur. Mən avtoqranat mərkəzini seçirəm. Bəs siz?